Antalyada bıçaqlanan Muay Thai Federasiyasının sədri Araz Musayev öz açıqlamasında məni Adil Əliyevin tapşırığı ilə vurdurublar deyib. Mayın 28-də Türkiyənin Antalya şəhərində baş verən insident zamanı Muay Thai Federasiyasının prezidenti, 9 qat dünya çempionu Araz Musayev bıçaqlanıb. O xəstəxanaya yerləşdirilərək əməliyyat olunub. Hadisə ilə bağlı 2 nəfər saxlanılıb. Araz Musayev yayımladığı video açıqlamada insidentin Suraxanı rayon İcra Hakimiyyətinin başçısı Adil Əliyevin göstərişi ilə törədildiyini iddia edib. Onun sözlərinə görə aralarındakı gərginlik federasiya rəhbərliyi ilə bağlı yaranıb. Stat: Adil Əliyev federasiyaya rəhbərlik etmək istəyirdi. Mənə qarşı uzun müddət təzyiqləri olub. Sonuncu addım isə killer tutmaq idi. Statın sonu. Adil Əliyev isə açıqlamasında bu iddiaları qətiyyətlə təkzib edib. O, Musayevin sözlərini əsassız, böhtan və şəradlandıraraq bildirib. Hadisədən yalnız mətbuat vasitəsilə xəbər tutmuşam. Mənim bu məsələyə heç bir aidiyyatım yoxdur. İstintaqın nəticələrini gözləmək lazımdır. Mövzu sosial şəbəkələrdə və ictimaiyyətdə geniş müzakirələrə səbəb olub. Hazırda istintaq